Gəncədə 73 yaşlı qadını avtobus vuraraq öldürüb. Hadisə şəhərin Şəmkir avtovağzalı adlanan ərazisində baş verib. Şəhər sakini 1944-cü il təvəllüdlü Ələsgərova Nərgiz Hüseyin qızı şəhərdə 11 saylı xətt üzrə sərnişin daşıyan İsuzu markalı avtobus tərəfindən vurulub. Qadın xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Şalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə.